Əziz müsəlman bacı və qardaşlar, hamınızın bildiyiniz kimi oktyabr ayının 7-sindən başlayaraq işğalçı siyonist rejimi durmadan öz torpaqlarında məzlum Fələstin xalqına zülm edir. Artıq zülmün həddi öz pik nöqtəsində çatmışdır. Oktyabrın 7-sindən bugünə qədər sadəcə orada ölən insanların içərisində uşaqların sayı 3000-i keçmişdir. Bu münasibətlə biz də öz növbəmizdə Gürcistanda yaşayan müsəlmanlar olaraq istədik ki, məzlum Fələstin xalqına az da olsa öz dəstəyimizi göstərək və ayın 31-i ikinci günü saat 12:00-da Ata Holding mərkəzinin parkında məzlum Fələstin xalqına aksiya, dəstək aksiyası keçiriləcək. Və hər birinizdən xahiş edirəm ki, bu aksiyada iştirak etməyi özünüzə borc biləsiniz. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.